Həqiqətən Vidadi İskəndərinin adının bu bəyanatda olmaması ciddi qüsurdur, aradan qaldırılmalıdır. Vidadi İskəndərini həm 2 aprel mitingində həbs olunaraq 10 sutka həbsdə yatır, həm 17 aprel mitingində 15 sutka həbsdə yatır, təkcə mitinglərdə iştirakını görək. Və bir halda ki, bu sənəddə bu mitingdən əvvəl həbs olunan Cabbar Sarılanlı və Şahin Həsənliyə qarşı məhkəmə hökmləri də öz əksini tapıbdır. Şübhəsiz ki, Vidadi İskəndərci ilə bağlı da bu dairəcə bir fənd müddəa olmalıdır. Yeri gəlmişkən hamımız bilirsiniz ki, Vidadi İskəndərci məhkəmədə də ciddi bir mübarizə aparır və Göyçayda çox ciddi bir siyasi əhəmiyyət daşıyan bir prosesə start edir. Bu bəyanatla bağlı bir başqa qüsurlu məqamı qeyd eləmək istəyirəm. Bu bəyanatın abzaslarından birində belə bir ifadə var ki, məhkəmə iclasları məhkəmə iştirakçılarının məhkəmə dövründə həbsdə saxlanılması Cabbar Sarılanlı və Şahin Həsənliyi azadlıqdan məhrum etmə haqqında əsasız olaraq hökm çıxarılması mövcud qanunlara qarşı məhkəmənin hüquqi nihilizminin ifadəsidir. Mən hesab edirəm ki, bu məhkəmənin hüquqi, yəni hamımız belə hesab edirik, sadəcə bu yazılmalıdır bəyanatda ki, bu hüquqi nihilizmin ifadəsi deyil, bu represiyanın təzahürüdür və tərkib hissəsidir. O abzas yəqin ki, dəyişdirilməlidir. Biz bunu represiya kimi qiymətləndirməliyik. Represiyanın tərkib hissəsi ona görə ki, İctimai Palatadan kənarda da represiyaya məruz qalan insanlar var. Hicab aksiyasına görə də bilirsiniz ki... Yəni, məhkəmələr vasitəsində siyasi represiyanın davamı. Bəli. Hər halda represiya ifadəsi mütləq burdan olmalıdır. Deməli, mitinglərlə bağlı burada təkliflər verildi. Əslində, bizim qərarımız bəllidir. Mitingin günün təyin olunmasını da təklif ediblər, həvalə eləmişik Koordinasiya Şurasına. Təəssüf ki, Koordinasiya Şurası bu səlahiyyətindən hələ ki istifadə eləmir. Və bugün Vidadi bəy burada səsləndirilən təkliflərin bir çoxunu iclasın gedişətində rezümə elədi. Eyni zamanda aksiyaların formaları ilə bağlı təklifləri. Amma mitingin gününün təyin olunması ilə bağlı müzakirələr hansı istiqamətdə gedib, necə gedib məlumat verilmədi. Mən xahiş edirəm, bugünkü sessiyada Koordinasiya Şurasının sədarətində iştirak edən adamlar ya başqası niyə təyin olunmur sualına cavab versin? İctimai Palatanın qərarı niyə icra olunmur sualına cavab versin? Biz Əhəd Məhmədli, Elnur Məcidli, Rüfət Hacıbəyli və Ülvi Quriyevin məhkəməsində biz bir hazırlıqsız 70-80 nəfərin iştirakı ilə bir plaşmol keçirdik. Dünən baş verən doqquşma da o sıra gün keçirdiyimiz plaşmolun bir qısası idi. Amma hər halda o tədbiri keçirdik və nə isti mani olmadı buna, nə başqa məsələlər mani olmadı. Qərarlar verilməlidir. Biz aksiyalara hazırıq. Və aksiyalara hazırlaşmaq lazımdır deyənlərdən xahiş edirəm ki, bu hazırlıqları başa çatdırsınlar, bunu sonsuzluğa qədər uzatmasınlar. Deməli, gənclər təşkilatı ilə bağlı. Həqiqətən də gənclərlə iş üzrə komissiya biraz qəribə səslənir. Bir halda ki, İctimai Palata yerli təşkilatları yaratmaq və strukturlaşmaq qərarına gəlir. Bir halda ki, İctimai Palatanın Qadınlar Birliyi yaradılır. Eyni qayda ilə gənclər və iş üzrə komissiya yox, gənclər təşkilatı yaradılmalıdır. Mən hesab edirəm ki, biz necə ki həbsdəykən Gözəl Bayramını İctimai Palatanın Qadınlar Birliyinin sədri seçdik. Tural Abbasını da həbsdəykən İctimai Palatanın Qadınlar Təşkilatının, Gənclər Təşkilatının sədri seçməliyik. Bu həm Tural Abbasının həbsdən daha tez çıxmasına bir tövbə olardı, babacıq da olsa, eyni zamanda digər gənclərə də fədakarlıq göstərməsi üçün bir nümunə tövsiyə olardı. Xahiş edirəm bu təqdirləri nəzərə alın və mən çox xahiş edirəm ki, xüsusən bu mitingin niyə təyin olunması sualına burada cavab verirsiniz. Sağ olun. Təşəkkür edirəm. İctimai Palatanın bütün üzvləri salamlayır, burada işlər edən hər kəs salamlarımızı çatdırır. Biz də burada keçən İctimai Palatanın sessiyasında burada bir təklif səslənmişdik. İnsan Ölçü Koordinasiya Şurasından düzgün qəbul olunub həmin təklif. Biz İctimai Palatada Gənclər Təşkilatının struktur kimi formalaşmasını təşkil etmişdik. Bu ancaq burada təşkilif komissiya kimi qədər alınıb. Bu əslində fərqli-fərqli şeylərdir. Və bunların hər kişinin olması daha yaxşı olardı. Gənclərlə bağlı komissiyanın olmasından başqa bir məsələdir. Gənclər təşkilatının formalaşması, strukturlaşması ondan başqa bir şeydir. Mən xahiş edirəm ki, Koordinasiya Şurası bu növbəti dəfə müzakirə edir və
lazımı münasibat edirlər. İkinci bir məsələ, biz yenə də hər kəs olduğu kimi bilirik ki, əsas bu İctimai Palatanın diqqət mərkəzində, bu İctimai Palatanın 2 aprel mitingində həbs olunan gənclərin və ümumiyyətlə siyasi məhbusların, eləcə də 2 aprel mitingində əlavə olaraq digər gənclərin və insanların həbsini haqsız sırf siyasi fəaliyyətlərinə görə həbs olan insanların müdafiəsi ilə bağlıdır. Bizi daha çox narahat edir bu müdafiənin zəif qurulması, yəni sırf hüquqi baxımdan yox, ictimai dəstək və mənəvi dəstək baxımdan. Biz hesab edirikən çox xahiş edirik, heç kimə çünki biz burada tələb edə bilməliyik, göstəriş edə bilməliyik, bizim yalnız xahiş edən imkanlarımız var ki, İctimai Palatanın üzvləri və burada nüfuzlu hesab edirik üzvlərimiz var ki və hətta rəhbərlərimiz kifayət edən nüfuzları var ki, İctimai Palatanın siyasi məhbuslarla bağlı məhkəmələrdə mətbuatın ora diqqətini cəlb eləmək xüsusi önəmli bir məsələdir. Mən təsəvvür edirəm ki, biz orada bir nəfər belə iki haqqı mitinginə bağlı həbs olan insanların məhkəməsinin önündə Nəsimi polisinin qolu zorlusu, ağıldan az bir insan istədiyi hərəkəti ilə onu şıllandırıb bir ictimaiyyətə təqdim edilmək bir vasitə yox idi. Koordinasiya şurasında təmsil olunan bizim dostlarımız var ki, onların əlində mətbuat var. Dünən Bakı şəhərində iki dənə məhkəmə prosesi gedir. Oranın iki məhkəmə prosesində əgər göndərmək iki dənə müxbiri yoxdursa. Burada bizim İctimai Palatanın konkret olaraq Koordinasiya Şurasında təmsil olan insanların imkanlarından istifadə etmək lazımdır. Burada mən xahiş edirəm Koordinasiya Şurasından birbaşa olaraq bütün üzvlərindən ki, hansı ki onların müraciətini daha yaxşı edirlər və onlara daha yaxın məhkum orqanlar var. Sahiblər var, agentliklər var. Bu insanların məhkəməyə gəlməsi və məhkəmədə iştirakın təmin olunsa. Xüsusi önəmli bir məsələdir. Çünki mətbuatın olmadığı yerdə heç bir gənc, heç bir insan, heç bir 5-10 aktiv insan orada hansısa prosesdən narazılığını bildirir və polislə hansısa məsələ müzakirə edir, mübahisə edir. Xarş edir ki, bu məsələ xüsusilə Kardeş Şurası ayın 2-sində və 9-da keçirilən məhkəmələrə bütün mətbuatın, bütün vasitələrin istifadə edilən mətbuatın ora daha çox gəlməsini təmin olunsun. Mətbuat qalıb, ne iş qalıb, salmırsın da. Mətbuat müxalifətin fəaliyyəti olmayanda bizi qınayamağa mətbuat var, amma fəaliyyət olanda şılandırmağa mətbuat yox. Bunlar özü müzakirə olmasının orzuları. Digər bir məsələ burada gündəlik müzakirə olunan zaman qeyd olundu, hansısa bir təşkilatın nəzdində və bazasında hansısa bir Gənclər Komissiyasının İctimai Palatanın nəzdində yaranmasına. Mən hesab edirəm ki, gənclərlə bağlı komissiya, gənclərlə bağlı təşkilat İctimai Palatada təmsil olunan gənclərdən ibarət olmalıdır və onların balası hesabında yaradılmalıdır. Və mən xahiş edirəm ki, bütün diqqətimizi bu məsələlərə yönəldək, çünki qarşıdan bizi ağır, həm də şərəfli bir mübarizə yolu gözləyir. Və sonuncu olaraq, mən həmişə bu mövqeyi deyəm ki, Azərbaycana bugün olan beynəlxalq tənqidin də bütün kökündə müxalifətin İctimai Palatanı, xüsusilə 2 aprel Müsavat Partiyasında gənclərin 11-12 mart aksiyasından, mitingdən sonra gəlir. Və mən hesab edirəm ki, mitinglərin müzakirəsi yox, artıq mitinglər haqqında konkret qərarlar verilməlidir və bununla bağlı, əgər Azərbaycan hakimiyyətinin mitingə yox cavab verməsi belə Azərbaycan hakimiyyəti üçün problemdir. İndiki zamanda mən hesab edirəm ki, mitinglərlə bağlı konkret təkliflər olmalıdır və konkret Qardaş Şurası qərar qəbul edib, lazım gələrsə sentyabra qədər miting təyin edib, vaxtın təyin edib və hakimiyyətin üzərinə getmək lazımdır. Mən bu yolda hər bizi dəstək verməyə çağırıram. Təşəkkür edirəm. Çox təşəkkür edirəm, mənə sözlərim üçün. Mən bütün seçəklərini salamlayıram. Soğulurlar, ama çok almayacağım. Bugün İctimai Palata hakkında cümle demezsem, İctimai Palata yaranmalı Azerbaycan muhalifeti bir araya getirmeye olmurdu. Muhalifet çok berbat vaziyetteydi. Eş kozunu kestiler ki bu İctimai Palata'dan yarattılar. Azerbaycan muhalifetine yeni nefes verdiler. İnşallah bu İctimai Palata Azerbaycan'ı bu beladan xilas edecek. İktidar İstiklardan kurtulacağım için inşallah Azerbaycan. Benim bir teklifim var. Bizim en zayıf nöqtemiz odur ki, Azerbaycan muhalifeti halktan ayrı düşür. Halkla iktidarın, bu qəddar iktidarı güc ondadır ki, halkla muhalifet arasında böyük səhət çəkmişdir.
Bunun birincisi oldu ki tüm televizyalar, radyolar marifetin üzerine bağlıdır. Yani burada bir azaldı müsafat bir için gazet kalktı, o da bölgelere girip çıkmıyor. Yani çok yerlerde ona bile. Ona bile. Ben teklif ederdim ki, mesela İtimai Palatlarımızın yaranma tarzı neye girmiştir? Mesela parlamentte hiçbir bizim namzede yer vermediler ve bu zevretten yanan da İtimai Palatlarımız ilk defa parlament namzetleri için oldu. Buna da misal olarak mesela onların o ağırlı çıkışı, onların geniş çıkışı, halkın öleğindeki demek gözlediklerin dediler. Buna mesela göz avaranlı şahsen bir numara ki onun için geldi. Halk necə, ondan sonra halkta necə vəziyyət yarandı. Yani ki, təklif edelim ki bizim konuşu Türkiye kanalı, Türkiye Respublikası, mesela için Azərbaycanda adı yataqxanada, daxmada yaşayan da herkesin evində bu dil, sıravoyla, krosno antena var. Burada bizim Türk kanalları hamısı izleyir. Yani ki, en yakın Türkiye'de bu Türkiye'de bizim kardeş. Bizim bu liderler, bu mesela için bir çıxışıyla halkı ayağa kaldıra bilen şahslar. Yani bu təşkil olsun onlar, hiç olmasa o vəziyyətdə bu halkın içerisinde gelip çıxışlar təşkil olsun. Yani halk gözləyir, o 4 dəqiqəni mənim yanıma gəlir rayonda, kətlərdə, çayxanada oturur, necə gözləyirlər ki, məsələn, da ki, hansı namzət olan söz gəlir, onun ürəyin, qəlbin ağırsın gəlir. Xayiş edirəm, bu halkla təmas genişlənsin. Ən zərbi imkanda o ki, halkla təmasını yox.